Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Növbəti tədris ilində şagirdlər yeni məktəbli geyimləri ilə oxuduqları təhsil müəssisələrinə üst tutacaqlar. Qəbul olunmuş yeni qərara əsasən 2023-2024-cü tədris ilindən etibarən yalnız yeni məktəbli formalarından istifadə olunmağa başlanacaq. Məktəb formalarının təsvirləri Dövlət Ümumi Təhsil Müəssisəsi təhsil alanlarının geyim formalarının təsvirlərinin təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 17 mart 2022-ci il tarixli 96 nömrəli qərarı ilə tənzimlənir. Bununla belə məktəbli formalarının seçilməsi müvafiq məktəbin pedagoji şurasının qərarı ilə müəyyən edilir. Elm və Təhsil Nazirliyindən referans azın sorğusuna cavab olaraq bildirilib ki, məktəbli formaları ilə bağlı qərar yalnız dövlət ümumi təhsil müəssisələrinə şamil edilir. Özel ümumi təhsil müəssisələri bu məsələni öz nizamnamələrinə uyğun şəkildə tənzimləyirlər. Bakıda yerləşən ümumi təhsil müəssisələrindən aldığımız məlumata görə bəzi məktəblər artıq formaların təsvirinə qərar verib. Bir hissəsi isə təxminən bir həftə ərzində yekun qərar verəcəyini bildirir. Keçən il tədris ilinin başlamasına yaxın tarixlərdə məktəb formalarının satışı ilə məşğul olan müəssisələrdə izdiham müşahidə edildi. Bu ildə belə bir halın yaşanması istisna deyil. Məsələ ilə bağlı Bakı Tikiş Evi referans aza bildirib ki, məktəbli formalarının satışı il boyu davam edir. Məktəblər özləri formaların necə olacağını qərarlaşdırıb valideynlərə bildirirlər və valideynlər gəlib formanı alırlar. Bizim məktəblərlə bu məsələ ilə bağlı əlaqəmiz yoxdur. Keçən il qərar gec verildiyinə görə biraz çətinlik oldu, amma indi heç də elə bir çətinlik yoxdur. Bütün ölçülərdə və rənglərdə məktəb formaları bizdə mövcuddur. Şəhərin 10 nöqtəsində bizim mağazalarımız var. Bəzi metrolara yaxın ərazilərdə Maşdağa, Mərdəkan, Sahil, Qarabağ və s. bu kimi qəsəbələrdə. Əlavə olaraq Bakı Tikiş Evi valideynlərə övladları üçün məktəbli formaları almağı son günlərə saxlamamağı tövsiyə edir.